Mədələ sonra qəni qəni. Tam doğma olan ünvandan, mənimsə qəzəllərim vardı Azərbaycandan. Getirən qeyrətə bir qeyrəti sənsən ya mənəm. Getirən qeyrətə bir qeyrəti sənsən ya mənəm. Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm. Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm. Tövbəni biz İn olub 50 kərəm eyləmişik tövbəni biz Başımız sözə qarışıb itirsək də növbəni biz Bunu yəqin bilir əksəriyyəti sənsən ya mənəm Bunu yəqin bilir əksəriyyəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Sənsən ya mənəm Talışam bu bir sübutdur Qəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti Sənsən ya mənəm Deyəcəm məyxanamı sənə verəcəm kamansa mən Önümə sağ çıxarma Çıxarım tapansa mən Bu talış söhbətini getməyəcəm Bakansa mən İndi aşkar edər Şəriyyəti sənsən ya mənəm İndi aşkar edərək Şəriyyəti sənsən ya mənəm Gəl görək düzgün edən Söhbəti sənsən ya mənəm Gəl görək düzgün edən Söhbəti sənsən ya mənəm Sən elə bilmə Hüseynin meydanda üstələdin Rüfətin toy günündə Rüfət arzular dilədin Rüfətin toy günündə Rüfət arzular dilədin İndi başladıq hələ sən üjə təkrar elədin Bu cəmaətdən alan qiyməti sənsən ya mənəm Bu cəmaətdən alan qiyməti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Bu geniş dünyamı gəl Hüsən başıma dağır eləmə Ustadım mən olmuşam sən məni inkar eləmə Ustadım mən olmuşam sən məni inkar eləmə Ey yox təkrar olub sən yeni təkrar eləmə Ey yox təkrar olub sən yeni təkrar eləmə Özümü öyüb burada çoxca iftixar eləmə Rəqibə sözlə verən ibrəti sənsən ya mənəm Rəqibə sözlə verən ibrəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Hüseyndür aparan meclisi meydanı təmiz Əruzi öyrənibdi ondan otru xeyli qəliz Əruzi öyrənibdi olsa da onun üçün qəliz Üçün yaşıtlarımız deyək nə səhdi nə də düz Gör qırağda müsüflər heyyəti sənsən ya mənəm Gör qırağda müsüflər heyyəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Gəl görək düzgün edən söhbəti sənsən ya mənəm Verəcək, nəsiliyyət istəsin Veribəm də ibrət verəcək Günsüflər reyyəti varsa Sondaq
xərc verəcək saxlayan ənənəni adəti sənsən ya mənəm saxlayan ənənəni adəti sənsən ya mənəm gəl görək düzgün edən söhbəti sənsən ya mənəm gəl görək düzgün edən söhbəti sənsən ya mənəm deyirəm ey xana qiymətdə inkişaf edirəm rəqibim hər nə deyir biraz çürük saf edirəm rəqibim hər nə deyir biraz çürük saf edirəm sənətimi bəyənmişəm dostum etiraf edirəm gələcəkdə sözünlə dəhşəti sənsən ya mənəm gələcəkdə sözünlə dəhşəti sənsən ya mənəm gəl görək üç günədən sənsən ya mənəm sağ ol, sağ ol.